Bir müddət öncə Daşkəsən rayonunun Xoşbulaq kənd bələdiyyəsinin sədri Allahverdiyev Rasim Məhəmmədoğlunun və ləğv edilən Dövlət Torpaq və Xəritə Çəkmə Komitəsinin Daşkəsən rayon şöbəsinin müdür işləmiş Şahbaz Mehdiyevin saxlanılması ilə bağlı mediada məlumat yayıldı. Belə ki, Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat nəticəsində hər iki şəxs korrupsiya və torpaq satışı ilə bağlı yol verdikləri qanunsuz əməllərə görə saxlanılıb. Məlumata görə saxlanılan şəxslər saxlanıldıqdan sonra azadlığa buraxılıblar, lakin bir həftə sonra yenidən həbs ediliblər. Vəzifəli şəxslər vətəndaşlardan təsərrüfat ərazilərinin zorla alaraq qanunsuz şəkildə müəyyən iş bazlara satıblar. Mənbənin məlumatına görə Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları yenidən Daşkəsən rayonunda olublar. DTX əməkdaşlarının Daşkəsəndə olmasının əsas səbəbi isə torpaq sahələrinin vətəndaşlardan alınaraq iş bazlara satılması ilə bağlıdır. Ehtimala görə qanunsuz olaraq torpaq sahələrinin satışı birbaşa Daşkəsənin icra başçısı vasitəsilə həyata keçirilir. Görünür ki, bu məsələ hüquq mühafizə orqanları tərəfindən ciddi şəkildə araşdırılır. Odur ki, informasiya təsdiqini taparsa, deməli, məsuliyyətə cəlb olunan icra başçıları kimi Əhəd Abiyevin də həbsi heç də uzaqda deyil. Qeyd edək ki, xəbərlə bağlı məlumat Hürriyyət AS saytında yayımlanıb.